Yaşumunun vaxtında və optimal müddətdə aparılması məqsədi ilə Kürdəmirdə tarla seminarı təşkil olunub. Seminar yerli fermerlərin iştirakı ilə Respublika Əkinçilik Elmi Tədqiqat İnstitutunun və Kürdəmir Təcrübə Sınaq İstansiyasının təşkilatçılığı ilə təşkil olunub. Seminarda fermerlərə sahələrdə aqrotexniki qulluğun vaxtında aparılması və yay əkininin taxıl yığımından dərhal sonra başlanılması tövsiyə olunub. Bildirilib ki, belə olduğu təqdirdə torpağın münbitliyi artır və nəticədə məhsuldarlıq daha çox olur. Eyni zamanda sahələrdə şum işləri fermerlərə əyani olaraq göstərildi və izah olundu. Bugünkü tədbirin də bizə ona xeyri oldu ki, biz də mütəxəssislər bizə yay şumunun xeyrini başa saldılar. Gələcəkdə məhsul istehsalını artırmaq bir növrəsi əsas yay şumundan qoyulur. Ona görə də bizə lazım olan məlumatları çatdırdılar, tövsiyələri verdilər. Bundan sonra fermerlərə seminarın mahiyyəti ilə bağlı yararlı tapşırıqlar və tövsiyələr verildi. Belə ki, aqrotexniki qulluqdan sonra əgər şum işləri taxıl yığımından sonra dərhal aparılsa, fermerlər daha çox məhsul götürə bilər və sahələrdə hər hansı bir ziyanlıq da baş verməz. Bildiyimiz kimi taxıl pisləyən kimi torpaqda rütbətli olur, nəmli olur ki, torpağı şumlamaq olur. Əgər bir zamanın bir ötürsək, artıq böyük çətinlər əmələ gəlir ki, bu böyük çətinlər də gələcəkdə fermerlər üçün böyük çətinliklər yaradır, yəni toxum yatağının hazırlanmasında böyük çətinliklər yaradır. Fermer həmin o çətinləri əzmək üçün böyük xərc həyata keçirir, böyük xərcə başa gəlir. Əsas tədbirin mahiyyəti ondan ibarətdir ki, biz fermerlərə yay şumu haqqında, əhəmiyyəti haqqında məlumat vermək və onlara faktiki işi burada göstərmək və maraqlandıqları sualları cavablandırmaqdır. Seminarda mütəxəssislər fermerləri maraqlandıran sualları cavablandırdılar. Onlara faydalı məsləhət verdilər. Bu kimi tarla seminarları gələcəkdə lazım olduğu təqdirdə də Əkinçilik Elmi Tədqiqat İnstitutunun tərəfindən keçirilməsi nəzərdə tutulur. Xanım Mircəfərli, Aqil Əsədov, Dünya TV.